Hər kəsə salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Aygün Kazımovanın ad günü mərasiminə qatılanlardan biri də aparıcı Afaq Gəncəli olub. Axşam az xəbər verir ki, Afaq gecədə stilist Fuad Hacıyevlə rəqs edib. Bu rəqs isə aparıcıya baha başa gəlib. Belə ki, Afaq oynayarkən onun libası cırılıb. Qara uzun paltar geyinən aparıcı yerində oturaraq libasını gizlətməyə çalışıb. Afaq Gəncəlinin möhtəşəm sözü gedən görüntüsünü sizlərə təqdim edirik. Buyurun, izləyin.